3 aydır biz pulumuzu ala bilmirik. Xahiş edirəm, biz tədbir görəsiniz. Zəngilanda çalışan işçilər əmək haqlarının ödənilməməsinə etiraz edirlər. Azad olunan ərazilərdə, xüsusilə Qarabağın bərpası prosesində çalışan vətəndaşların əmək haqlarının ödənilməməsi artıq geniş yayılan problemə çevrilib. Bu səbəbdən bir çox işçi haqlarını bərpa etmək üçün aidiyyəti qurumlara müraciət edir, etirazlarını bildirirlər. Kanal 21 xəbər verir ki, oxşar hal Zəngilan rayonunda da yaşanıb. Məlumata görə Zəngilan rayonu Beşdəli kəndində aparılan tikinti işlərinə cəlb olunan işçilər əmək haqlarının ödənilməməsinə etiraz ediblər. Bildirilir ki, DVM İnşaat MMC adlı şirkət tərəfindən otel tikintisinə cəlb olunan vətəndaşlar artıq 3 aydır işləmələrinə baxmayaraq maaşlarını ala bilmirlər. İşçilərin sözlərinə görə onları işə dəvət edən qrup rəhbəri də əmək haqlarının verilmədiyini təsdiqləyərək bildirib ki, şirkət rəhbərliyi 3 aydır ödənişləri həyata keçirmir. İşçilər bildirirlər ki, üzərlərinə düşən işi vaxtında və tam şəkildə təhvil versələr də aylardır əmək haqlarını ala bilmirlər. Maddi vəziyyəti ağır olan vətəndaşlar ölkə rəhbərliyinə və aidiyyəti dövlət qurumlarına müraciət edərək onlara köməklik göstərilməsini xahiş edirlər. Biz bu TVM şirkətinə görüşdəyirik, Zəngilan rayonunun Beşdəli kəndində, oteldə. Biz 3 ayda pulumuzu ala bilmirik. Bizə deyiblər gəlmişdik. İşləmişik, yəni bu qardaşları, bu yoldaşlarına hamısı mənim dəvətimlə gəliblər. Ona görə də hamısı ilə bariyə gətirmişlər. Qardaş, məni alladılar, məni deyəm, yəni biz qruplarını alladılar. Noyabr ayında işlədiyimiz pulu elə bizə verməyiblər. Çünki bir həftə o həftə, ay bayrama düşdü, ay yenilə düşdü. Deyər bizə alladıq, bugün səhərdə bu vaxta qədər saat var. 3 ayda biz pulumuzu ala bilmirik. Xahiş edirəm, biz tədbir görəsiniz. Bizim TVM şirkətdir. Bizi məsələn Elman gətirir işlətməyə bizə. Biz onları tanıyırıq. Kimə də deyirik, bizlikdir. Elxanlar, Elmanlar. İndi biz kimə müraciət eləyə bilmirik. Bunu xahiş edən sözünüz, yəni canlandırasınız. Biz də işçilərik. Bu kişi bizi çağırıb, vasitəçi olub. Biz cənab prezidentimizdən, dövlət orqanlarından, aidiyyəti orqanlardan kömək istəyirik. Bizi gətiriblər bura, işlədiblər, telefonumuzu açmırlar. İşi 3 aydır burada işləyirik, 3 gündür işi təhvil vermişik, otaqda yatırıq. Bunların pul kim təsəvvür? İşləyiblər hamısı, hərə bir ailə yiyəsidir. Zəng edirik, telefonumuzu açmırlar. Gəlirlər bizə deyirlər ki, gözləyirik. Konkret bir söz deyən yoxdur ki, sabah pul verəcək. 3 aydır biz elə gündə sabahı gözləyirik. İşləmişik, işi təhvil vermişik, işlədiyimiz yerlər də hal-hazırda müşahidə düşən yerlərdir. Təhvil vermişik işlərimizi, İndi haqqımızı tələb edirik. 102-yə də yığmışıq, Zəngilan rayonuna da göstəriş gəlib, bizim gəlib izahatımızı alacaqlar. Sadəcə biz bunu ilə yetinmək istəmirik. Çünki o qədər allanmışıq ki, aidiyyəti orqanlardan, cənab prezidentimizdən kömək istəyirik. Prezidentimiz öz çıxışında deyir, fəhlənin haqqını kəsmək olmaz. Buna baxmayaraq, gətirirlər bizi kimi kasıb təbəqəni işlədirlər, 3 aylarla pul vermirlər. Bəlkə də onların özlərinin ehtiyat pulları var, amma bizi kimi fəhlənin biz 5 manat çörək puluna çıxırıq. Bu gün oldu, bu gün yeri yoxdur, sabahımızı yoxdur bizim. Biz 3 gündür mağazindən nisiyə siqaret alırıq, onu da vermirlər. Zəng edirik, deyirlər, hə, oradan mağazinə denən, mən tapşıracam, verəcəm. Mağazin bir gün vurur, 2-ci gün deyir, gətirin pulunuzu verir. İş olmayandan sonra mən burada oturub niyə gözləməliyəm, niyə nisiyə siqaret alıb çəkməliyəm? Hamımızın evində çörək gözləyəni var. Biz yenə deyirəm, cənab prezidentimizdən kömək istəyirik. Aidiyyəti orqanlara müraciət edirik, bizə kömək ediyin. Pulumuzu alaq, çıxaq gedək. İşimizi təhvil vermişik, burada niyə oturmalıyıq? Qar yağır, hava soyuqdur. Oturub burada gözləyənə qədər elə 5 manat çörək pulumuz var, versinlər, çıxaq gedək. 17 nəfər adamıq, 60 mində puldur. Bu 60 min pulu yükləyiblər, 3 ayda gətiriblər bura, verəcək demirlər. Hətta bizə verəcək sözünü demirlər, zəng edirik. Deyirlər ki, gözləyirik. Filankəsi gözləyirik, nə bilim, müdiriyyətin adını verirlər, müdiriyyəti gözləyirik, amma ortada bir nəticə yoxdur. 2 ayda gözləyirik, elə hey gözləyirik, ortada bir şey yoxdur. Xahiş edirik, bu uşaqlar da bir-bir hamısı işləyiblər, əziyyət çəkiblər. Hərəsi bir tikə çörəyə görə bu uşağın üstünə baxırsan adamın ürəyi ağrıyır. Vallah, işləmişik, hamımız bir nəfər kimi işləmişik, tək o uşaq deyil. Gündüz axşama qədər dayanmadan, oturmadan çalışmışıq ki, bir tikə çörək pulu qazanaq. Prezidentimizdən, cənab prezidentimizdən kömək istəyirik. Aidiyyəti orqanlarımızdan kömək istəyirik.
ictimailəşdirmək istəyirik bu məsələni. Bizə baxan yoxdur, bir cavab verən yoxdur. Sonda Kanal 21 olaraq onu da bildirək ki, səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımırıq və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Kanal olaraq ictimailəşdirmək bizim işimizdir. Tədbir görmək və ümid isə aidiyyəti qurumlara və Allaha qalır.